Göygöl rayonu Olimpiya İdman kompleksində 15 idmançının zəhərlənməsi xəbəri yayılıb. Həmin şəxslərin judo idman növü üzrə Azərbaycan çempionatına hazırlıq məqsədi ilə kompleksə keçirilən məşqlərdə iştirak edən idmançılar olduğu məlum olub. Onlar ürək bulanma, hərarət və qusma əlamətləri ilə xəstəxanaya müraciət ediblər. İdmançılar ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıblar. Yəni burada məsələyə Olimpiya İdman kompleksinin direktoru Mövlud Mirəliyev də münasibət bildirib. Olimpiya mükafatçısı televiziyamıza açıqlamasında ciddi bir şeyin baş vermədiyini, həmin judoçuların hazırda məşqlərini davam etdirdiyini deyib. Azərbaycanın əsas yığmasında böyük məşqçi olan mütəxəssis idmançıların durumlarının yaxşı olduğunu vurğulayıb. Qeyd edib ki, xəstəxanada müvafiq tibbi yardımdan sonra judoçular kompleksə qayıdıblar. Mirəliyev həmin idmançıların 15-16 yaşlı judoçularının ibarət olduğunu sözlərinə əlavə edərək, yeniyetmələrdə zəhərlənmənin yox, soyuq dəymənin olduğunu açıqlayıb. Azərbaycan Judo Federasiyasının açıqlamasında vurğulanıb ki, təlimlər zamanı özlərini pis hiss etdiklərindən bəzi idmançılar müayinə üçün Göygöl rayon xəstəxanasına aparılıblar. Yeniyetmə judoçularımız cari qrafik üzrə məşqlərini davam etdirirlər. Federasiyonu da qeyd edib ki, Göygöl Olimpiya İdman kompleksi ilə imzalanan müqaviləyə əsasən judoçuların qidalanmasının qida təhlükəsizliyinə uyğun həyata keçirilməsinə qarşı tərəf təşkil edir. Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə müvafiq qurumların əməkdaşları tərəfindən araşdırmalara başlanılıb, bu barədə agentlikdən bildirilib. Sənin səbəbləri eləcə də qida zəhərlənməsi olub-olmaması ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə müvafiq qurumların əməkdaşları tərəfindən araşdırmalara başlanılıb, araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək.